O kafta ne gibi bir şey olur da her işitmişti. Uzun kulağı? Ben onu Bala. Nize olmuştu ben. Maravada da kardeş çay içme istirdiyse bilmiyorum. Ha, uzun kulağı piri var orada. Var da. Kaxta, kaxta. Yani kişi olur. Kişi olur. Bunu mənə danışan Şəkidə müəllim idi. Özü qaxtan idi. Hətta getmişdi evlərinə. Bir də qonaq çağırmışdı. Heç nə qonşuluqlarında bir kişi var. Bir uzun qulağı var. Gedib meşəyə odun yığmağa. Nəysə uzun qulağı ölüb, məli meşədə ölüb. Və bu da elə orada çox kasıb kişi olur. Mən bilən həmin kişi indi də sağdır. Yəni səhv etmirəmsə biz onlara gedəndə o kişi sağ idi. Ha, götürüb uzun qulağı bastırıb, biraz da yükədə axı, baxma, ayaqlar çıxır zat. Biraz torpaq çıxıb da, necə var, oturub ağlayıb. Şeyə görə də, yəni əlindən bu mal getdiyinə görə. Hə, hə. Yürmə düşüb, hə? Yəni bir dənə uzun qulağı olub, demək olar ki, onun əleyhinə. Qazancı oynanır. Qazancı oynanır. Bu da təsadüfən, bunu da o mənə danışan deyir, deyir, çox güman ki, belə olub. Çünki başqa bir variant fikirləşə bilmirik, çox güman ki. Deyir, bu ağlayanda Allah bilir, kimsə görüb ki, qəbrin yanında ağlayır, nəsə. Necə bu gedib evinə, sər, üstündən bir neçə ay keçəndən sonra gəlib görür ki, üstünü kərpizləyiblər, yanında bantiklər, zadlar bağlayıblar, əskilər də, ağızların zadın. Sahibi gəlib görür. Həndə o, cəmaat gəlib görür ki, pirləyiblər. Da bilmirlər ki, orada yatan uzun qulaqdır, heyvan. Və gedib ona deyirlər ki, məli qulaqdır. Sağ olun, Allah razı olsun. İxlasla.com saytı tərəfindən təqdim olundu.